Azərbaycan xalq artisti Yalçın Rızazadə 75 yaşında vəfat edib. Bu barədə müğənninin oğlu Mətin Rızazadə məlumat verib. O bildirib ki, atası uzun sürən xəstəlikdən sonra ötən gün dünyasını dəyişib. Xatırladaq ki, Yalçın Rızazadə 31 dekabr 1946-cı ildə Lənkəran rayonunda Ziyalı ailəsində doğulub. Sevilən sənətçi 1979-cu ildə əməkdar artist, 2000-ci ildə isə xalq artisti adına layiq görülüb. Biz də Allahdan xalq artistimizə rəhmət, yaxınlarına səbir diləyirik.